Hər kəsə salamlayıram. Bir söz demək istəyirəm. Deməli, əziz müəllimlər, əziz həmkarlarım, əziz insanlar. Demək istəyirəm ki, sadəcə olaraq bildiyimiz qədəriylə bu yaxınlarda Zəfər Bayramı qeyd olunacaq və sizdən çox xahiş edirəm ki, heç olmasa dərsimizin 5-10 dəqiqəsini sərf eləsək, ayırsaq bu zəfər gününə, zəfərə gedən yol hardan başladı, hardan bitdi. Ümumiyyətlə, müstəqilliyimizi qazanandan sonra torpaqlarımızın işğalı necə oldu, Azərbaycan ordusunun quruculuğu, yəni hardan hara biz gəldik. Yəni şərt o deyil, biz bugün vətən müharibəsi haqda bir kişənin uşaqları dəsə dediksə oldu, bitdi. Yəni bu hardan başladı? Ordu necə gücləndi, ümumi lider Heydər Əliyev Hakimiyyətə gəlişindən sonra atəşkəs elan oldu, ondan sonra ordu ondan diqqət qayğı. Yəni bunlar haqda ümumiyyətlə eyni zamanda həm tarix müəllimləri, azad dövlət müəllimləri və eləcə də bütün müəllimlər bu haqda məlumatlıdır. Eləcə də hərbi müəllimlər, hərbi rəhbərlər. Yəni hər kəsdən xahiş edirəm ki, heç olmasa öz şagirdlərimizə, eyni zamanda öz valideynlər, öz övladlarına bu haqda bir məlumat versin. Şərt o deyil, kimdən soruşursan, zəfər günüdür ki, hər 40 gün müharibə oldu. Yəni biz necə oldu, 40 gün müharibə necə başladı, haradan hara gəldik, torpaqlarımız necə oldu, işğal oldu. Yəni bu haqda məlumat versək, düşünürəm ki, uşaqlar da gələcəkdə biraz eyni zamanda vətənpərvər kimi formalaşar və öz övladlarına da bu haqda məlumat verə bilər. Müharibə dünən olmayıb ki, yəni müharibə bugün olub. Bugün olan müharibə hardan hara gəldi, çıxdı ki, bunlar baş verdi, şəhidlərimiz oldu, Allah rəhmət eləsin hər birinə, qazilərimiz, Azərbaycan ordusu, igid oğullarımız. Yəni, ümumi bir məlumat versək, hər dəstə 5-10 dəqiqə məncə çox gözəl olar. Təşəkkür edirəm, çox sağ olun.